Salam əziz izləyicilər, sabahın xeyir olsun. Bugün bildiyiniz kimi bazar günüdür. Gəlmişik təzə bazara Yevro Huma. 28-də yerləşir Qarabağın qəsidəsinin həyatında. İndi inşallah təzə güllər gəlib, təzə gülləri çəkəcəyik siz üçün. Allahın köməkliyi ilə YouTube-a yerləşdiririk. Siz də görərsiniz, bəyənərsiniz, baxarsınız. Abunə olmağı da unutmayasınız inşallah. Çək çəkilişimizə. Əvvəla salamünaleyküm, sabahın xeyir olsun. İndi sizin təzə gələn gülləri bir dənə bizə nümayiş eləyin, zəhmət olmasa. Bunlar təzə gəlir. 22 manatdır bunlar. Sonra 2 tay skoroza deyirik, 2 tay skoroza. Bunlar da çıxır 15 manata, 13-ə indirimdədirlər. Sonra çinkanlar yenə təzə gəlibdir. 35-də 33-ə indirimdədir. 33 manata? 33-ə indirimdədir. 33-ə indirimdədir. Sonra limondur. Onlar da çıxır 25 manatdır. Sonra kamella deyirik, gül açıb. Bunların böyüyü də var. Böyüyü də kamella. Böyükləri də var. Sonra malaçay deyirik, bədnəzərin bir növü var. Onlar da çıxır 15 manata. 13-ə indirimdədir. Sonra qargülü deyirik, qargülü. Kasilişe deyirik onlar. Onların da 10 dənəsi 20 manat. 10 dənəsi 20 manat. Ha. Kavamız gəlib təzə kava. Kalı neçədir? Onlar da çıxır 10 manatdır, 8 indirimdədir. 8 manat indirimdədir. Bəli, ciklamenlər çıxır, ciklamen. Bunlar? Hə. Onlar da ciklamenlərdir. Bir ədədi 20 qəpikdir. Bir ədədi. Bir ədədi 20. Bəli, bəli. Sonra jasminimiz var, jasmin. Yasəmən deyirik də, yasəmən. Böyükləri çıxır 20 manat, balacası çıxır 7 manat, 6-ya indirimdədir. Sonra nargülü deyirik. Təzə gəlib o? Bəli, bəli. Nargülü niyə deyirik? Nar çiçəyinə oxşarığı var, ona görə ağacdır. Böyük ağac olur, 2 metrə kimi qalxır. Sonra skuletlərimiz gəlir, kapustlarımız gəlir. Hər qiymətə var. 5 manatdan tutmuş 10 manata kimi var. Sonra belə var. Pul ağacına oxşuyur. Şey, skulentin bir növüdür. Onlar da çıxır 15 manata. 15 manata. Biri? Bəli, 15 manata çıxır. Bir ədədə 15. Yerə malaçaydı, bəyək göstərim. 15 manata, 13 manata çıxır. Onlardır. Təzə gələn. Bunlar kimindir? O da qar gülüdür, pasını işe. Ha, o da qar gülüdür. 10 dənəsi 1 manat. Allah gözəl. Bazarın olsun. Çox sağ olun. Allah İnşallah. Başka yoktu ha təzə gələn bir şey. Təzə yoktu. Kızıl güllər yoktu ha sizde. Kızıl güllər var, karlik sortları. Hansıdır kızıl güllər? Bunlar karlik sortlarıdır. Bunlardır kızıl gül? Evet, kızıl gülün karlik sortudur. Ha. Neçədir? 4 manata indirimdədir. Sonra böyük ağaçları var, sarmaşıqları da var. O arpa tərəfdə də ikisi açıqdırlar. Ha. Arpa. Onlara baxmaq olar? Olar, olar. Gəlin. İki de onlara baxaq. Gülablısı. Ha, buradadır. Bəli, bəli, buradadır. Hamısı buradadır. Ağı da var, qırmızısı da var, sarısı da var, gülablısı da var. Hamısı var burada. Gördüyünüz kimi əziz izləyicilər, qızıl güllərdən burada nə qədər istəsəz təzə bazardan tapa bilərsiniz. Bəli, bəli. Qızıl güllər də var. Gəlib bunlara qızıl güllər. İnşallah nömrəsini axırda yerləşdirəcək. Nömrəsini də oradan götürərsiniz. Əlaqə saxlamaq üçün zəng eləyirsiniz, sizinlə güllər lazımdır. Yox, yox, bir şey olmaz. Xanımın özü ilə danışarsınız. Başqa nəyimiz var? Ətir şəhər. Bu neçədir? Onlar 25-dir, 22-dir. Bu da qızıl güldür? Yox. Bu nədir? Bu qızıl gül oxşadır, ona görə. Oxşayır. Gülünə, gülünə, nə ağacıdır bu sırf? O bağ üçündür. Bağ üçün. Hə, böyük ağac olur. Adı yoxdur da onun? Yox, amma belə gül açır. Şüphelə ağacdır, ha. Bu elə bir ki küsürü, küsən güldü elə bil bu. Nere odur? Bu palimadır. Palimadır, ha. Papirlik kimi də gəlir, papirlik. 20 manatda 18-ə indirimdədir. Ha. Bu küsür ha elə bil, axşam çağları yoxsa? O küsəyən gül deyil, sadəcə yarpağın belə bu formadadır. Bu bir dənəsi var, kopya buna oxşayır. Axşam çağları olur. Küsəyən gülü mart ayında olur. Axşam çağları solur elə bil. O mart ayında olur. Ha. Mart ayında olur. Əziz izləyicilər, videomuz bu qədər. Çünki təzə güllər elə budur deyə bu qədər çəkə bildik siz üçün. İnşallah qaldı gələn videolar Allahın köməkliyi ilə. Güllər olacaq inşallah. Onları da çəkəcək siz üçün. Bu qədər video olduğumuza görə üzüldü sayın. Videomuz biraz azdır. İnşallah gələn videoları çox olacaq. Aa.
Abi. Hələlik özünüzə yaxşı baxın. İnşallah YouTube-da izləyərsiniz. Bəyənməyi də unutmayın. Nömrəvi yerləşdir zəhmət olmasa. 55 391 28 48. Bu xamı nömrəsidir. Ramilə xamı nömrəsidir. Gülsətənin inşallah nə lazımsa zəng eləyərsiniz. O sizə ətraflı hər şey pəs salacaq inşallah. Özünüzdən müğayət olun, görüşərik inşallah. Bazarınız olsun, minnətdaram. Sağ olun. Yani belə gülləri götürək. Ramilə xamı da götürək kadrlara. Bu alo neçədir? Alo müalicə üçündür. Ha. İndi xəstəliyin qarşısını alır. Kilo yarıma kimidir. Çəkir. 10 manatı 8-ə endirəm. 7 ildən 13 ilə kimi kilo açır. 7 ildən 13 ilə kimi. 7 ildən 13 ilə kimi kilo açır. Burada başqa nələrim var? Başqa soğanlarımız var. Ha. Həyat üçündür. Bu nədir ki? Nasıl soğan? Amarilisdir bunlar. Sonra tülpanlardır. Bir ədədi 2 manat. Amarilis 4 manatdır. Gelsin de sümbül formasında kilo açır. Biri neçədir bunların? Bir ədədi 20 qəpik. Bir ədədi 20 qəpik? Bəli, bəli. Sonra bax ciklamin göstərdim. Bir ədədi 20 qəpikdir. Orada şişdirilir. Sonra nərgiz gülümüzdür. Nərgiz sarı rəngdə açır. O da ətirlidir. Gladiolusu var. Sonra zəfəran tosu var. Belə. Sonra feyuxa ağacımız var. Feyuxa ağacıdır. Feyuxa. Yenə bağ üçün şey, gül açır, böyük ağırda. Sonra palma deyirik, palmamız palmadır. Bu nədir? Ha, bu qar gülüdür. Bəli, bəli. Yaşıllıq deyirik, yaşıl, həmişə yaşıl olandır bunlar. Onlar da çıxır 3 manata, 2.50-yə indirirlər. Bu soğan gülün biri neçədir? Bir ədədi 2 manatdır. Bir ədədi 2 manatdır. Bəli, bəli. Yəni çox götürən olsa 1.80-dən indirimdədir. 1.80-dən indirimdədir. Bu bənişə gülü var deyə sizdə. Biri neçədir? Onun biri neçədir? Bunun biri 20 qəpikdir. Hə, bunun biri 20 qəpikdir. Bunun biri də 50 qəpikdir. 50 qəpik. Bənövşədir ha o? Yox, bənövşə budur. Ha. Ciklamen deyirik ona. Bu da nərgiz gülüdür. Nərgiz gülüdür. Biri 50 qəpik. Bəli, bəli. Hə, laf gözəl. Heç nə, bazarın olsun. Dərmanlar da var haqqında. Nə dərmandır bunlar? Bunlar oxşə hamısına gedən güllərədir, tərəvəzlərə gedir. Sonra otaq üçün şəraitində olanlar var. Otağa arxadaya onlar üçündür. Hə, otaq şəraitində bir də arxadaya üçündür. Sonra pornik istifamız var. Bunlar çıxır 3 manata. Hə. Başqa? Sonra belə var. Krizantimadır. Krizantima üçün bir də roza üçün. Bunlar güllər üçündür. Bəli, bəli. Dərmanlardır. Bəli, vitaminlərdir. Bəli. Vitaminlərdir. Sonra belə bir şey də var. Vitaminlər. Zaduka deyirik buna. Ha. Bunlar da çıxır 10 manat. 9-a indirimdədirlər. Bəli. Bu baçıq güllərə elə bir ki, dərman vermək üçündür, düzdür? Bəli, bəli. O neçədir? Güllərə dərman vermək üçündür, həm də o həşəratlar olur. Dibində ağ şirə salır həşəratdır. Onun üçündür, onu belə istifadə edirik ondan. Onlar üçün də belə var, aktara var və bunun üçündür. O şirəni, onu istifadə edirsiniz, bunun hamısı ona gedir. Burada 10 litrə gedir. O şirəni orada belə deyə də fısqırdırıb, o jə ləğv eləyir. Onun içinə tökür, qarışdırır. Onun nə qədər su tökməlidir içinə? O hardasa çıxır. Bir dənəsində nə qədər su? 1 litrdir, 1 litrə bunun hamısı gedir. 1 litrə onun hamısı gedir? Hamısı gedir. Əgər çoxdursa gülü, 10 litrə də eləyə bilir. Əgər gülündə azdırsa, məsəl üçün bağda olur, bağda da olur, belə də olur. Əgər bağda, məsəl üçün ağaçda, şirələrdə də olur, ha. Meyvə ağaçlarında, kitay sklerozalarda. Yəni bunun yarı istifadə edə bilər. 10 dənəsində 5 litri getdik olur istifadə. Ha, 10 dənəsində 5 litri su. O şirələri ləğv eləyir, pit deyirik ona, pit. Neçəyə düşür bunların biri? Bunlar 3 manatdır. Ha, bunun biri 3 manatdır. Bəli, 3 manatdır, aktardır, bəli. Bak, gözəl. Biri 3 manat. Bəli. Bəli, şirin olsun. İndi bir də nömrəvi deyək, zəhmət olun. 55 391 28 48. Adım Ramilə. İnşallah Allahın köməkliyi ilə. İnşallah. Bizdə hər şey indi. Gördüyünüz kimi əziz izləyicilər. Burada təzə malları da çəkdik siz üçün. Dərmanları da çəkdik. Ha, onu da görsədin zəhmət olmasa. Vitamini var. Hansıdır? O deyək. Nöqtə. Xət. O həşəratlar üçün? Ha. Məsəl üçün o külün dibində həşəratlar var. Ay sağ, ha. Onlar üçündür. Bazarın olsun. İnşallah gələn videolara, gələn görüşlərə. Sağ olun, minnətdaram.
çıxış elədiyinizə görə. Var olun. Bir bunlar da təzə gələn ha? Bu neçə idi bunların biri? Manat yarıma. Bu da təzə gəlib izləyicilə. Gördüyünüz kimi. Bu neçə idi? Onlar da 1 manat yarım. Kvazinkadələr. Bu da 1 manat yarım ha? Bu da 1 manat yarım. 3 çeşit gəlib. 3-ü də 1 manat yarıma deyib bunların. Gördüyünüz kimi. Bu da qəşəng güllər də var. Xabeya. Alfa. Gülün adı Xabeya. Gül deyil. Xabeya. Xaricidir. Bizdə yoxdur. O da xaricidir. Məsələn. Xaricidir ama gətirib çıxaldıblar. Onu görsəm yenə dəqiq bilərəm. Gəlin şey çək. Şəkili mənə göstərəsən. Mən baxara binə bəlkə var. Bizdə çox da xaricidir. Güllərə söz ola bilməz. Bunlar da xaricidir. Bunlar tam. Təzə bazarda yerləşir. Yevruhum Qarabağ qəsəsinin həyatında, köhnə Qarabağ qəsəsinin həyatında 28-in yuxarısında. 1 manat yarıma 3 çeşit malı var bugünün təzə malı. Mal çoxdur. Burası da çəkmiş o gün. Bugünləri 3 çeşidi var deyə təzə mal onu çəkirik. İndi inşallah baxarsınız, bəyənərsiniz və götürərsiniz. Baxın, siz üçün özüm bunu yaxından çəkirəm. Deyənlər vardı izləyicilərdən külü yaxından çək imkan varsa. Bu da yaxından. Əziz izləyicilər, güllər bu qədər. İnşallah buradan gedəcəyik biz. Çəkilişlərimiz var, oranı çəkməyə gedəcəyik inşallah. Özünüzdən müğayyət olun, hələlik gələn görüşlərə də izləyib, izləməyi unutmayın, bəyənməyi də unutmayın, abunə olmağı da unutmayın, bəyənin, abunə olun, dəstəyiniz bizə, abunə olun və bəyənməyi də inşallah. Refirəm sizləri, bağına basıram, hələlik.